Saxta pullar problem daim aktual olub. Hər il külli miqdarda pul nişanları saxtalaşdırılaraq dünya iqtisadiyyatına zərər vurulur. Statistikaya əsasən deyə bilərik ki, işbazlar daha çox Amerika Birləşmiş Ştatları dollarını saxtalaşdırmağa meyl edirlər. Səbəb isə aydındır. Birləşmiş Ştatların dollarına bütün dünyada tələbat var. Milli valyutamız olan manat 4 pilləli mühafizə sisteminə malik olsa da dəfələrlə işbazlar tərəfindən saxtalaşdırılaraq dövriyyəyə buraxılıb. Bəs əsl əskinazı saxtadan necə ayırmaq olur? Saxta pulları qanuni dövriyyədə olan əskinazlardan rəngi və kağızına görə fərqləndirmək mümkündür. Belə ki, saxta pulların rəngi daha solğun, kağızı isə daha keyfiyyətsiz olur. Qanuni dövriyyədə olan pulların üzərinə qızılı rəngdə zolaqlar həkk olunub ki, bunlara da saxta pullarda rast gəlmək qeyri-mümkündür. Saxta pullar əsasən böyük nominallı əskinazlarda daha çox müşahidə edilir. Bazarlarda belə deyək, dövriyyəsi təşkil edilir və onun üçün hesab edirəm ki, ticarət mərkəzlərində və ya bazarlarda hər hansı bir alış verən edən şəxslər daha diqqətli olmalıdır. Dırnaqarası peşəkarların qurbanları isə çox vaxt yaşlı nəslin nümayəndələri, xüsusilə də qadınlar olur. Mən ticarətçiyəm. Dükanda satıcıya vermişdilər 50 manatlıq əskinas. Saxta olubdur. Pula baxan kimin, əlmə alan kimin bildim saxta puldu da, cırdım attım. İşlədiyim müddət ərzində ümumiyyətlə saxta puluma rastlaşmamışam. Rastlaşsam belə ya polisə yaxınlaşaram ya da ki 102-yə zəng edərəm. Bütün dünyada olduğu kimi Azərbaycanda da saxta pulların hazırlanması və dövriyyəyə buraxılmasına görə cinayət məsuliyyəti nəzərdə tutulub. Həmin şəxslər barədə Cinayət Məcəlləsinin 204-cü maddəsinə əsasən cinayət işi açılır. Təbii ki, bu kimi neqativ hallar aşkarlanarsa, haldan asılı olaraq 2 ildən hətta 12 ilə qədər şəxs barədə azadlıqdan məhrum etmə cəzası tətbiq oluna bilər. Statistikaya əsasən 2023-cü ilin yanvar-may ayları ərzində saxta pul və ya qiymətli kağızlar hazırlanma və satma prosesi üzrə 16 fakt qeydə alınıb və hər bir faktla bağlı cinayət işi açılıb. Aydan Əliyeva, Elvin Qəhrəmanov, Sədaqət Süleyman, AzTV Xəbər.